Ermənistanın baş naziri Nikol Paşinyan ötən gün Münkendə erməni icmasının nümayəndələri ilə görüşdə beynəlxalq ictimaiyyəti yanlış məcraya yönləndirmək məqsədi daşıyan növbəti iddialar səsləndirib. Paşinyan Azərbaycan və Rusiyanın üçtərəfli bəyanatda yer alan öhdəlikləri pozmaqda günahlandırıb. Erməni baş nazir Qarabağın dırnaqarası öz müqəddəratını təyin etmək hüququndan danışmaqla bir daha göstərdi ki, İrəvan hələ də ərazi iddialarından əl çəkməyib. Münxen Təhlükəsizlik Konferansı çərçivəsində Prezident İlham Əliyev və Azərbaycan nümayəndə heyəti ilə görüşün konstruktiv və faydalı mühitdə keçməsinə baxmayaraq, erməni icması qarşısında çıxışı zamanı Nikol Paşinyan Qarabağın öz müqəddəratını təyin etmə dırnaqarası hüququnu beynəlxalq ictimaiyyətin dəstəkləmədiyini deməklə, dolayısıyla ölkəmizə qarşı hələ də ərazi iddialarından əl çəkmədiyini nümayiş etdirib. Baş nazirin Qarabağın öz müqəddəratını təyin etmək hüququnun beynəlxalq ictimaiyyət arasında dəstəklənməməsi fikrinə gəldikdə, göründüyü kimi baş nazir Azərbaycanın ərazilərinə qarşı iddialarının əsassız olduğunu deyil, yalnız beynəlxalq ictimaiyyət tərəfindən dəstəklənmədiyi üçün davam etdirilməsinin ağılsız hərəkət olduğunu bildirir. Bu baxımdan Ermənistan konstitusiyasında və qanunvericilik aktlarında ərazi bütövlüyümüz və suverenliyimizə qarşı iddiaların aradan qaldırılmasının zəruri olduğu bir daha sübut edilir. Onlar çox arzulayırdılar ki, həmin ərazilərdə ermənilər mövcud olsun və həmin ərazilərə xarici qüvvələrin kontingenti gətirilsin. Amma proseslərin Azərbaycan tərəfindən önlənilməsi və nəticə etibarilə BMT qətnamələrinin ölkəmiz tərəfindən icra edilməsi həm Ermənistanın, həm də digərlərinin planlarını sıradan çıxartdı. Bir daha aydın olur ki, ermənilər nifrət, yalan, xəstə, şizofrenik təfəkkürdən doğan mistik fərziyələrindən öz başına əl çəkən deyil. Ermənistan baş nazirinin sözü gedən açıqlamasından aydın olur ki, rəsmi İrəvanı beynəlxalq hüquqa zidd mövqeydən çəkindirmək üçün beynəlxalq birliyin təzyiqi olduqca vacibdir. Bugünə qədər 10 noyabr 2020-ci il tarixli üç tərəfli bəyanatın maddələrinin icrasından, xüsusilə 9-cu maddədən, kommunikasiyaların açılmasından hər yolla boyun qaçıran erməni başnazir yalan iddialarla bu addımını əsaslandırmağa çalışıb. Paşinyanın sözlərinə görə güya Azərbaycan və Rusiya üç tərəfli bəyanatın qalan bəndlərini erməni başnazirin sözləri ilə desək, cırıb kənara atdığına görə artıq Ermənistan üçün 9-cu bənd də aktual deyil. Həmin bəyannamənin əsas prinsiplərinin heç birini Ermənistan əməl etməyib. Azərbaycan ərazilərini erməni hərbi birləşmələrinin tərk etməsi ilə bağlı Ermənistanın üzərinə götürdüyü öhdəlik 3 il ərzində yerinə yetirilmədi və nəhayət ki, Azərbaycan bu öhdəliyi yerinə yetirmək məcburiyyətində qaldı. Göründüyü kimi Nikol Paşinyan bu dəfə də erməni icması qarşısındakı çıxışında siyasi ritorikaya güc verərək ikibaşlı qeyri-diplomatik açıqlamalarla necə deyərlər, gahnala gah mıxa vurub. Erməni başnazirin bu cür anlaşılmaz açıqlamaları artıq adi hal alıb. Sözü ilə əməli arasında ciddi təzadlar olan Paşinyan nəhayət anlamalıdır ki, daxili auditoriyaya hesablanmış sərsəm açıqlamalarla rəsmi İrəvan heç nə əldə etməyəcək. Əksinə çox şey itirəcək. Pərvin Muradzadə, Sənan Kərimli, ATV Xəbər.